Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Oktyabrın 13 saat 14:00 radələrində Kəlbəcər rayonu ərazisində mülki infrastrukturun tikintisi məqsədilə Tərtər rayonunun Su Qovuşan qəsəbəsindən Kəlbəcər rayonu istiqamətində hərəkət edən və qeyri-hərbi yükləri daşıyan avtomobil karvanı Qozlu Körpü yaşayış məntəqəsi yaxınlığında qanunsuz erməni silahlı dəstələri tərəfindən atəşə məruz qalıb. Bu barədə Yeni Sabah Azı Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Ateş nəticəsində kolonun önündə hərəkət edən Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi polisinin hərbi avtomobil müfəttişliyinin Niva markalı avtomobilinin ön arxa hissəsi, təkəri və hərəkət mexanizmləri zədələnib. Xoşbəxtlikdən ölən və yaralanan yoxdur, azad olunmuş ərazilərdə mülki infrastrukturun bərpa edilməsi üçün Rusiya sülh məramlılarının müşayiəti ilə hərəkət edən mülki təyinatlı avtomobil karvanının qanunsuz erməni silahlı dəstələri tərəfindən atəşə tutulması yol verilməsidir. Bu insidentin araşdırılması üçün Azərbaycan Respublikasının Qarabağ İqtisadi rayonunun müəyyən hissəsində müvəqqəti olaraq yerləşdirilmiş Rusiya sülh məramlı qüvvələrinin komandanlığına və Rusiya-Türkiyə birgə monitoring mərkəzinə müraciət edilib, nazirlikdən bildirilib.